Abşeron rayon polis idarəsinin polis əməkdaşları tərəfindən aparılan əməliyyat tədbirləri nəticəsində Səbailə rayonunda qeydiyyatda olan, lakin Abşeron rayonu Gənclər şəhərcində yaşayan Şahbazov Anar Rəhmanoğlu saxlanılıb. O, qanunsuz olaraq külli miqdarda narkotik vasitəni əldə etmə, daşıma və saxlama cinayəti törədib. Ondan 6,5 kilogram narkotik vasitə aşkarlanıb. Bir dəfə oğurluğa cəhd olub, 3 dəfə narkotik alıb. Yəni ki, mən bu istifadəçiyəm, satmamışam heç vaxt. İstifadəçiyəm, bəli, peşmanam. Yəni ki, bu, yəni çoxdan peşmanam mən bu işdən. Digər əməliyyat nəticəsində Qubadlı rayonunda qeydiyyatda olan, lakin Sumqayıt şəhəri 12-ci mikrorayonunda yaşayan Həsənov Rüstəm Cəlloğlu saxlanılıb. O, evlərdən təmir tikinti qurğuları, ev əşyaları və s. oğurluğa əməlini törədib. Sarı qəsəbəsində xeyli evinə oğurluq eləmişəm. Elektrik avadanlıqları, məişət əşyaları oğurlamışam. Dur Məhəmməddən peşmanam, xahiş edirəm üzüldü hesab edeyim mən. Abşeron rayon polis idarəsinin polis əməkdaşlarının daha bir əməliyyatı ilə Hüseynli Murad Oktayoğlu saxlanılıb. Onun üzərindən 225 tam, 1436 gram heroin aşkar edilərək götürülüb. Narkotik vasitədən istifadə edəyim üzrə məhkum olmuş. Yanvar 06-2021-ci ildə Riyad Ticarət Mərkəzində əldə eləmişəm heroin vasitəsi. Çevik polis əməkdaşları yaxınlaşıblar. Üzərimdə bölməyə gələrkən, üzərimdə axtarış keçirərkən aşkar edilibdir. Özümdə narkotik istifadə edirəm. Faktlarla bağlı cinayət işi başlanılıb. İstintaq aparılır.